Herkese salamlayıram əziz və dəyərli izləyicilərim. Bugün sizinlə birlikdə Bravo Marketə yollandım. Bilirəm ki, səhifəmin böyük bir kütləsi mənim kimi uşaqlı analardır ya da uşaq dünyaya gətirməyə hazırlaşan valideynlərdir. Buradan sizə bir çox tövsiyələr verəcəm. Həm qidalanma, həm baxım məhsulları, həm də təmizlik əşyaları barədə. Və hətta sizlər üçün çox gözəl bir playlist hazırlayacağam. Ora tıklayan kimi rahat bir şəkildə hansı marketdə hansı məhsulun bolluğunu və hansı marketdə hansı məhsulların qəşəng endirimdə olduğunu rahat bir şəkildə görəcəksiniz. Məsələn, sabunlarda qırmızı etiketlərdir. Mən tövsiyə eləyərdim ki, Dalinin əvəzinə burada Johnson Baby-ni alasınız. Məndə bunun lavandalısı var. Həqiqətən də gecə yatmamışdan əvvəl yuyunduranda hiss edirəm ki, rahat bir şəkildə yuxuya gedir. Gündəlik olaraq isə Chico markasının sabunundan istifadə edirəm və onu mən Trendyoldan sifariş edirəm və burada Böbüşən markasının məhsullarındakı bu qiymətləri görüb həqiqətən şok keçirdim. Johnson Baby-nin yağları belə çox bahadır. Chico'nun baxın bu balaca bir şampunu var 12.90. Həddindən artıq bahadır. Mən bunu Trendyolda cəmi 4-5 manata sifarişlə gətiririrəm. Çox da razıyam. Qəşəngdir. Həm qoxusu, həm də saçda buraxdığı o təmizlik hissini çox bəyənirəm. Ha gezilər burada yenə çox baha dəydi gözümə. Aloe apteklərindən 8-9 manat arası bir qiymətə ala bilərsiniz. Və burada V-Baby markasının stendi gəldi. Çıxdı qarşıma. Elə Trendyol'la eyni qiymətlərdir. Yəni buradan da rahat bir şəkildə ala bilərsiniz. Biz soskalarını istifadə edirik. Çox razıyıq. Chico'nun burada belə həm yumşaldıcısını gördüm, həm də paltar yumaq üçün gelin gördüm. Məsləhət görürəm ki, alasınız. Qiyməti bir tık baha olsa belə məncə almağa dəyər. Çünki araşdırsanız tərkibin əsl elə uşaq paltarları üçün tasarlanıb. Mənə ən maraqlı olan hissələrdən biri Kabrita'nın qiymətləri idi. Düşünürəm ki, burada yenə də şişirdilmiş qiymətlərdir. Baxmayaraq ki, endirim yazılır. Siz bunu Aloe apteklərindən və Buta apteklərindən çox uyğun əldə edə bilərsiniz. Üstəlik məndə onların kartı var, bonus da yığılır. Baxın, Kakdaya Vıritsun markasının bu çayları demək olar Arazda da eyni qiymətədir. Digər mağazalarda da. Ona görə mən takılmıram o qiymətə və lazım olanda alıram. Sonra burada başqa çaylar, ondan sonra Baby markasının kaşaları, Hipin kaşaları da çox var. Çox təəssüf hissi ilə bildirirəm ki, Kabritanı və Baby markasını sadəcə sizə tövsiyə edirəm. Əgər inək südünün allergiyası yoxsa Baby'ni rahatlıqla qəbul edəcək. Hip də pis deyil, tövsiyə edərdim, amma Frutonyanyanı qətiyyən almayın. Çox şəkər var tərkibində. Gerber də çox təriflənir. Məncə alıb yoxlamağa, sınamağa dəyər, amma südlü kaşalarını alın, kaşa almayın. Çox dadsız və doyumsuz olur. Bir də Fleur Alpinin belə peçenyalarını gördüm. Qiymətlər, yəni bu qiymətlər məncə normaldır Fleur Alpin üçün. Çox bahalı markadır həqiqətən. Və çox sevilir, təriflənir. Düzünü desəm peçenyalarını yoxlamamışam. Bir dəfə alıb yoxlayıb sizlərlə bölüşmək istəyirəm. Buradan Nan Expert Pro görürsünüz. Bu İncinin ilk yeməyidir və 3 ay mən bu yeməyi vermişəm. Lakin İnci xanımın ilk başda olmayan qaz və köp problemi birdən-birə baş qaldırdı. Ona görə 3-cü ayda kəsib Kabrita'ya keçdik. Yəni sizlərin hər birinə yenə də bundan da tövsiyə edirəm. Çox yaxşı kökəldir, çox yaxşı inkişafına təsir edir. Məncə İnək südü tərkibli yemlər arasında ən yaxşısı Nestle Nan'dır. Sonda mənə görə ən bərbad stend buradır. Burada cici bəbə var, Frutonyanyanın kukuruzları və s. Arada bir alıb vermək olar, amma davamlı istifadə üçün məsləhət görmürəm. Çoxlu içində palma yağı, çoxlu kər, glukoza, gərəksiz qoruyucular və s. var və buradakı ən vacib, ən yaxşı stend Sleepy'nin Bio Natural seriyasından idi. Cəmi 10 manata düşüb, bütün növləri 10 manata düşüb, geyib rahatlıqla alıb istifadə edə bilərsiniz. Daha sonra isə evə qayıtdıq və başladıq oynamağa. Çünki evdə nənələr gəlmişdi. İncinin yarımçıq qalan bu peçenyasını da verdim ona ki, nənələrdən geri qalmasın. Onlar peçenya ilə çay içirdi və İnci əlini atırdı onların peçenyasına. Mən də qoymuram bizim yediyimiz peçenyalardan yesin və qara çay da qoymuram. Sadəcə arada çox istəsə, yəni çox istəsə, həbsi qalmasın deyə biraz 1-2 qurtum verir ya da biraz belə dadızdıram nədənsə. Da onlar da arada dadızdırmaq. Bu arada orada stendlərin birində aquşa falan da gördüm. Frutonyanyanın kompotu. Yəni qətiyyən onları almayın. Yəni çox gərəksiz məhsullar. Arada elə belə biraz dəyişiklik olsun deyə kukuruz alıb verdim. Heç bəyənmədi və yemədi. Çox sevindirdi bu hal məni. Neysə, bizim evdə olan bu mini abarı göstərmək istəyirəm sizə. Elə əlimə ilk gələn məhsuldan başlayım. Bu arpa şehriyedir və bu çox dietik olan bir arpa şehriye növüdür. Çünki tərkibində yumurta və gluten yoxdur. Şəkər zaten heç yoxdur və buğda unu da yoxdur, süd də yoxdur. Heç nə yoxdur da demək olar. Elə xüsusi şəkildə hazırlanıb və tam orqanikdir. 7 aydan sonraki uşaqlara verilə bilər rahatlıqla. Mən cəmi hələ ki bir dəfə istifadə etmişəm, amma yenə istifadə edib bununla çox qəşəng videolar çəkəcəm. Qeyd etmək istəyirəm ki, tərkibində çoxlu qəşəng, fərqli tərəvəzlər var. Xatırladığım qədərilə dadı çox kəskin deyildi.
Daha sonra isə keçək digər məhsullara. Məsələn, burada belə onu görürsüz. Bunu yumurta ilə qarışdıranda qəşəng firni adlı şirniyyat hazırlamaq olur. Bununla müxtəlif cür şirniyyatlar da hazırlamaq olar. İnşallah birlikdə hazırlayıb sizə göstərərəm. Və ən önəmli məhsullardan biri məndə rüşeymli irmikdir. Yəni rüşeymli manna. Rüşeym ümumiyyətlə buğdanın ən qidalı hissəsidir və uşağın sinir sistemində, boy uzanmasında və s. bir çox yəni hissədə müsbət təsirlər var. Ona görə mütləq surətdə bunu tövsiyə edirəm ki, alasınız. Bu məşhur şorbamızı siz bütün videolarda demək olar görürsünüz. 99%-ində bu var. Bunu kök və kartofu əlavə edib biraz da suya qatıb çox gözəl bir şorba əldə etmək olur. Çünki içində əlavə 9 ədəd baharatlar var. Həm də faydalı tərəvəzləri var. Burada isə siz Hipin orqanik elə bir kaşasını görürsünüz. Bu kaşa südsüzdür. Ona görə çox vaxt bunu əlavə edirəm ya smesinə 1 qaşıq falan, ya da ki meyvə pürələrini əlavə edirəm. Hazırda əlimizdə olan belə bir mamakonun kaşası var. Bunu artıq səhv etmirəmsə 4-cü, 5-ci dəfədə alıram. Həm dadını çox bəyənirəm, həm də qarın işlədicidir bu. Nə vaxt ki problemi olsa mədə bağırsağı ilə bağlı bunu verirəm, o dəqiqə düzəlir. Və burada belə qarabaşaqlı var, qreçkalı. Sonra bizim ən sevdiyimiz növlərdən 7 taxıllı, boranlı. Son olaraq da dibində az qalmış düyülü kaşa var. İnci Kabritanın demək olar bütün kaşalarını sevir. Mamakonun da ən çox meyvəli olanlarını bəyənir. Və burada belə bir məhsul var. Bu mükəmməl bir qida əlavəsidir. İçində 6 ədəd bənövşəyi rəngli bitkinin özü var. Yəni soyuq sıxım şəklində və şəkərsiz. Və zaten burada görürsünüz ki, şəkər miqdarı yəni çox azdır həqiqətən. Nəzərə alsaq ki, qaynadılan bir bəkməzi yeyirsiniz. Yəni bunun içindəki şəkər miqdarı ondan qat-qat azdır. Yəni, bəkməz ümumiyyətcə bal, bəkməz bunlar məsləhət deyil uşağa 2 yaşına kimi vermək. Onun yerinə bunu mən verirəm. Cəmi 1 çay qaşığı. Əvvəllər hər gün verərdim, amma indi həftədə 2-3 dəfə verirəm. Xüsusən də əgər övladınızın qan azlığı varsa, bu tip qarışımlar çox kömək edəcək sizə. Ümumiyyətlə dəmir əksikliyi olan uşaqlara təkcə bu yox, çoxlu qreçkalı qarışımlar, qreçkalı yeməklər və təbii ki, qırmızı ət məsləhətdir ki, demək olar hər gün rasionda olsun, az miqdarda da olsa. Burada isə siz tahin görürsünüz. OG Naturals markasını. Çox yaxşı markadır bu. Biraz əvvəl sizə göstərdiyim məhsulların bir neçəsini də markadan aldım. Arada qəşəng endirimləri olur. Birbaşa Azərbaycana çatdırılanda çox uyğun qiymətə gəlir bunlar. Yəni buranın tahininin dadı məncə super idi. Sadəcə mən belə edirəm. Yəni kaşanın içində 1-2 çay qaşığı əlavə edib yaxşıca qarışdırıram ki, dadı hiss olunmasın. Çünki ayrıca olanda dadım bəyənmir. Bir də belə balqabaq tumu var. Hələ ki istifadə etməmişəm. Bunu da kaşasına qatmaq olar. Amma mütləq surətdə üyüdüb qatmalıyam. Diri-diri versəm məncə biraz problem olar ilk zamanlar. Bu hurma özünü artıq 2-ci, hətta bəlkə də 3-cü dəfədə alıram. Sayını tam dəqiq yadımda deyil. Çox razı qaldım məhsullardandır. İnci ilk yeməyə başlayan vaxtlar, azca 4-5 ayında mən bunu dadsıdırmışdım və çox bəyənmişdim. Yenə kaşalarına dad versin deyə qatıram. Bu arada bilirəm, indi deyəcəksiniz ki, nəcəb belə çox kaşa alırsan və hər səhər kaşa edizdirsən. Çünki mənim istifadə etdiyim kaşaların tərkibi bol vitaminlidir. Yəni araşdıra da bilərsiniz etiket hissəsində. Çox vitaminlərlə zəngindir. Tək vitamini qoyun qırağa. Həm keçi südü iləndir. Yəni bağırsaqlara daha yaxşı sorulur bu vitaminlər. Həm də onda qaz kimi problemlər yaratmır. Əlavə olaraq da mənim ürəyim rahat olur ki, yəni qızımın bütün vitaminləri qaydasındadır. O səbəbdən həm mənim, həm doktorum, həm də evdəki bütün sakinlərin yəni ürəyi rahat olur. Və çatdıq bizim bu məşhur bahar çorbamıza. Burada da pancarlı, havuçlu, balqabaqlı çorba görürsünüz. Hər ikisini çox bəyənərək istifadə edirəm. Kartof və köklü və digər tərəvəzli, məsələn brokoli və tip tərəvəzlərini əlavə edirəm. Bu da səbzəli kuskusdur. 1-2 dəfə istifadə eləmişəm. Biraz çətin yedim ki, onlu məmulatdır deyə. Yenidən istifadə edib hazırlayanda yemək sizə göstərəcəm. Bu da kuvvetodur. Bunu yumurta və pendir yeməyən bütün uşaqlara məsləhət görürəm. Bütün şorbalarına mən bunu əlavə edirəm. Şorbaya elə bil ki, kənara qoyub biraz soyuduram. Üzərinə zeytun yağı əlavə edəndən sonra bundan bir çay qaşığı əlavə edib qarışdırıb o şəkildə servis edirəm. Beləcə ürəyim rahat olur ki, bəli, bu uşaq gündəlik protein ehtiyacını artıq ödədi. Burada da bebek tarhanaları görürsünüz. Birinin tərkibində qatıq var, digərində isə yoxdur. Deyəsən qatıqsız olanı hələ ki daha çox bəyənir. Çünki onu çox istifadə etmişəm. Qatıqlı olan növünə təzə başlayacağam. Bu da Aioris'in təmin zeytun yağıdır. Bunu endirimdə olduqca alıram. Ümumiyyətlə burada gördüyünüz məhsulların hamısını endirimdən alıram mən və ona görə mənə uyğun başa gəlir. Burada da yəqin ki bir 3-5 aylıq ən az azuqələr var. Bu zeytun yağı artıq biri
demək olar bitmək üzrədir. Dibində çox az qalıb deyə ikincisinə keçdim. Tərkibi həqiqətən də zəngindir. Yüksək polifenollu növdür. Ayva ki bilirsiniz, Ayvalıqdakı bu zeytunlardan hazırlanır. Yəni tərkibinin təmizliyinə çox inanıram. Özünüz də araşdıra bilərsiniz Trendyolda. Çoxlu sertifikatlar var. Hətta dəfələrlə birinci yerə çıxıb zeytunlarının o keyfiyyəti baxımından. Dadı və qoxusu möhtəşəmdir. Yəni əsas mənim üçün önəmli olan o idi ki, qızım bunu iştahla yesin. Ən vacib meyvələrdən biri elə bananlardır. Burada sağ tərəfdəkilər çox dəyibdilər. Yəni tezliklə yemək lazımdır. Sol tərəfdəkilər isə yaxın günlərdə Sənbər bəy bizə qonaq gəlmişdi, o gətirmişdi sağ olsun. Bu hissədə isə əvvəldən stokladığım 7 ədəd 6 ya da 7 olmalısa bilmirəmsə kabrita peçenyeləri var. Bunları da gündəlik həyatında istifadə edir İnci. Əsasən də əgər çox stolun üstündəki şinyatlardan istəsə verirəm. Bir də ki, meyvə pürələrinə qatıram. Və bu bibi kolu da mən 2-3 ayda kəşf eləmişəm. Ora-bura gedəndə iri ölçülü olduğu üçün başı qaçsın deyə verirəm. Çox qəşəng təmiz tərkibi var. Burada gördüyünüz kabritanın 3 nömrəli qarışığını isə öncədən alıb evə qoyuruq ki, birdən qəfildən bitər və biz bazar gecə vaxtı aptekə getməkdənsə evdə olmağı daha yaxşıdır. Bu kakaolu orqanik pudingdir. Bir dəfə yoxladım. Mən dadını bəyəndim, amma İnci bəyənmədi. Bu da hədiyyə gələn pankek qarışımıdır. Həmişə bizə belə hədiyyələr yollayır marka. İnci bunun dadını bəyənmir deyə elə özümüz bişirib yeyirik. Biraz gəzintiyə çıxaq axşam saatlarında, həm də İnci biraz yuxulasın deyə, rahat yatsın deyə. Və gəldik, çıxdıq Buta aptekə. Burada İnciyə maza alırdım mən. İş üçün Dent Nail alırdım, görmüsünüz videolarda. Elə belə indirimin məhsulları çəkib göstərmək istədim. Burada da İnci yenə həmişəki kimi öz ampulasında məhsulları götürür, bir-bir baxır görüm necədir. Nəsə ki, çox keçmədən yenidən öz yerinə taxdıq və burada mənim əlavə olaraq bonus kartım var. Ona görə tez-tez buradan alışveriş edirəm. Belə indirimli məhsulları göstərəndə bir də gördüm mama kaşaları burada da satılır, özü daha uyğun qiymətə. Burada isə Araz marketə girdik və istədim buradakı indirimli məhsulları da göstərim sizə. Hətta Kaqdaya Veritunun çayları burada bir tık daha bahayım. Amma kaşaların qiyməti bir xeyli düşür. Məncə nanın da qiyməti burada daha aşağıdır. Apteklərdəki qiymətlə kabritanın qiyməti isə demək olar birə-bir eynidir. Həm kaşalar, həm digər məhsullar. Belə qeyri-birində məhsullarını çəkmək istədim. Burada çoxlu Huggies, pamperslər var. Belə deterjanlar var, baxım məhsulları var. Hamısı endirimə düşüb, yararlanmaq olar. Daha çox belə faydalı videoların gəlmək istəyirsinizsə kanalıma abunə olub like butonunu basıb və bildirim zilini açmağı unutmayın.